Gənclərin İnkişaf və Karyera Mərkəzinin təşkilatçılığı Azərbaycan Respublikasının Gənclər Fondunun tərəfdaşlığı ilə Level Up Karyera forumu baş tutub. 200-dən çox gəncin iştirak elədiyi forumun açılış mərasimində Azərbaycan Respublikasının Gənclər Fondunun icraçı direktoru vəzifəsini icra edən Yusif Vəliyev, Azərbaycan Respublikasının Milli Məclisinin deputatı Pərvin Kərimzadə, həmçinin Gənclərin İnkişaf və Karyera Mərkəzinin baş direktoru Azər Əliyev çıxış eləyiblər. Çıxışlar zamanı dövlətin gənclər üçün yaratdığı karyera imkanları, məşğulluq sahəsində dəstək proqramları, həmçinin gənclərin peşəkar inkişafını təmin edən layihələr haqqında məlumat verilib. Bu forum artıq 15 şəhər və rayonda həyata keçirilmişdir və ümumilikdə 5000-dən çox gənc bu forumda həyata keçirilən tədbirlərdən, müzakirələrdən faydalanmışdır. Bugün burada biz 200-dən çox gəncin müraciəti əsasında forumu dəyərli spikerlərlə birgə həyata keçirdirik və Gənclərin İnkişaf Karyera Mərkəzi olaraq Bakıda, eyni zamanda regionlarda gənclərin karyera quruculuğuna töhfə vermək məqsədi ilə bu istiqamətdə silsilə tədbirlər, layihələr, proqramlar həyata keçirməkdəyik. Həm çıxışlar olsun, həm sual-cavab sessiyalarında çox faydalı məlumatlar əldə elədik. Düşünürəm ki, karyera qurmaq yolunda olan hər bir gənc üçün bu çox faydalıdır, çox faydalı bir təlimidir. Bu formda çox şey öyrəndim, əsasən təşkilatçılığı, üniversitədə karyeranın bağlı vasitələri öyrəndim və çox, yəni həmçinin də Gənclərin İnkişaf Forumuna da təşəkkürümü bildirirəm ki, yəni ki, bizə gənclərə şərait yaratdığına görə eyni zamanda da bizim karyeramız uğruna böyük təsir göstərənə inanıram. Karyera forumu vasitəsilə gənclər bir sıra mütəxəssislərdən, HR və s. kimi mütəxəssislərdən dəyərli fikirlər alırlar və bu onların gələcəkdə özləri üçün karyeralarında və digər proseslərdə isə bu fikirləri müsbət dəyərləndirərək istifadə edəcəklər. Forum çərçivəsində iş dünyasında dəyişən reallıqlar, trendlər, tələblər və imkanlar mövzusunda panel müzakirəsi keçirilib. Sevinç Qasımovanın moderatorluğu ilə keçirilən panel müzakirəsində spiker qismində bir sayılı Bakı Dost Mərkəzinin direktoru Ruslan Mirzəliyev, Asan İnnovativ İnkişaf Mərkəzinin rəhbəri Aysel Cəbrailova, SAT Qrup şirkətinin direktoru və həmtəsisçisi Azad Qəhrəmanov, həmçinin Azərbaycan Dəmir Yolları QSC-nin İşə Qəbul şöbəsinin rəhbəri Samirə Məmmədova çıxış eləyiblər. Telefonun sənin əlində olması hələ idarənin, ixtiyarın səndə olması demək deyil. Telefondan möhkəm yapış, amma əmin ol ki, o əl sənin əlində. Belə dostlar, bir buraxılışımızın da sonuna çatdıq. Siz isə bizi sosial media hesablarımızdan izləməyi, rəy və təkliflərinizi yazmağı unutmayın. Hələlik!